Azərbaycan Yazıçılar Birliyinin Natəvan klubunda Ulduz Qasımovun Mayan Duyğular və Doktor Meşale romanlarının təqdimatı keçirilib. Azərbaycan Yazıçılar Birliyinin sədr müavini Rəşad Məcid tədbir iştirakçılarını məlumatlandırdıqdan sonra sözü yazıcı, publisist, Credo qəzetinin baş redaktoru Əlirza Xələfliyə verib. Ulduz xanımın tədbirinə bu qədər insanın yığılması çox xoşdur. Və mən indi gördüm, bu yeni kitablar yəqin indi danışılacaq burada. Doktor Meşəli və Ovun Mayan Duyğular kitabları ilə bu gün qonaq gəlib. Bu kitabların təqdimatıdır. Tədbirimizi həm kitabların redaktoru olan və bu əsərlər barədə dərin bilgisi olan Əlirza Xələfli aparacaq. Mən çox hörmətlə Əlirza müəllimə sözü verirəm. Buyurun Əlirza müəllim. Çox sağ olun. Ulduz Qasımın yaradıcılığına diqqət göstərən Azərbaycan Yazıçılar Birliyinin rəhbərliyinə xüsusi təşəkkür və ziyalılar adından, mənə inanan insanların adından minnətdarlığımı bildirirəm. Çox sağ olun. Ulduz Qasımın yaradıcılığı müasirlərin diqqətini kifayət qədər cəlb edib. Onun haqqında sonsuz sayda, bəlkə də 5 gülüdə sığışa biləcək qədər demək, məqalələr yazılıb, ədəbi tənqidi yazılar ərsiyə gəlib. Rəşad müəllim, elə sizə də bir növ hesabat kimi mən deyirəm. Bax, təsəvvür edin, Ulduz Qasımın yaradıcılığı haqqında Yazıçının Vətən Dağı 2 cilddən ibarət monoqrafiya. Mən bunu araya ərsiyə gətirmişəm, yəni yazmışam və tam səmimiyyətimlə deyirəm. Bu kitabları, bu 2 cildlik monoqrafiyanı yazanda hər dəfə, hər yazının altında nöqtə qoyanda xüsusi mənəvi zövq almışam. Ulduz Qasımla bir yerdə keçmiş Sovet ərazisini qarış-qarış gəzmişəm. İnsanların necə əzilməyinin, insanların ruhən necə sındırılmağının Maral romanında, Qürbət Zöhrəsində, daha hansı, Solmayan Nərgizdə, Solmayan da xüsusilə bu əsərlərin adını çəkirəm ki, Qürbət Zöhrəsi, Maral, bu əsərlər post-Sovet məkanında Azərbaycan insanının necə qəlpə ovulub tökülməyinin şahidi olmuşam. Və bu şahidlik, bu ruhdan duyma, onun yazdıqlarını mənən, daxilən, ağrı ilə hiss eləmək mənə imkan verir ki, dayanmadan onun haqqında yazdığım monoqrafiyaları bitirim. Ulduz Qasım sonsuz bir ədəbi enerjiyə malik olan sənətkardır. Bu qız, görün nə qədər böyük enerjiyə malikdir ki, Qarabağda Qiyaməti yazsın, Doktor Meşalli yazsın, Ovunmayan Duyğuları yazsın və s. və ilaxirə. Və bu gündə çox uğurla yaradıcılığını davam etdirir. Ulduz Qasım. Mən təqribən belə başa düşürəm ki, bu 2 cildlik monoqrafiya və Sözün Ulduz Axarı kitabları sizin hələ yaradıcılığınızı tam əhatə eləmir. Əlbəttə, ömür vəfa eləsə, sizin yeni əsərlərinizlə bağlı düşüncələrimizi yenə yazmaqda davam eləyərik. Bu günlərdə Ulduz Qasımın 2 romanı işinizi görüb. Ovunmayan Duyğular. Ovunmayan duyğuların nə demək olduğunu kim bilmək istəyirsə, kim bu duyğuların kimlərdə var, kimlərdə müşahidə eləyib və yaxud da yazıçının özündə varmı, onun əsərinin qəhrəmanının təbiəti niyə ovunmayan duyğuların əsrinə çevrilib və o niyə ovunmur? Bütün bunları bilmək istəyirsinizsə, Ovunmayan Duyğular romanını oxuyun. Doktor Meşali bəşəri bir dəyər motivində yazılmış əsərdir. Meşali haqqında çoxlu əfsanələr var, yəni yaxşı belə mənada bilirsiniz ki, bu adı artıq əfsanəyə çevrilir. Mənim zənnimə görə qısaca bircə cümlə deyirəm bu kitabın Doktor Meşali ilə bağlı. Bu Doktor Meşali romanını yüksək sayda, kaş elə bir sponsorumuz oluydu, çap eləyib bütün həkimlərə
qol çəkdirib vermək olsaydı, Azərbaycan cəmiyyətinə nə qədər böyük fayda verə bilərdi. Söz Tahir Aydınoğlu'nun. Müəllim, mən ondan başlamaq istəyirəm ki, bizdə bədii sözün, ədəbiyyatın müəllifi Dədə Qorqud sayılsa da ondan qabaq bizim laylalarımız vardı, analarımızdı, ilk ədiblərimiz bizim qadın oldu. Elə bu salonda da sizlərin üstünlük təşkil eləməyi, o deməkdir ki, layla siklətinə, insanı, övladı, Azərbaycan vətəndaşın sözlə tərbiyə eləmək missiyasının başında yenə də qadınlarımız durur və onun bariz nümunəsi Ulduz Qasımdır. Mənim 45 il təxminən əvvəl Goranboyda, Pambıqda olduğumuz vaxt yada düşür. O vaxt biz bir ulduz kəşf elədik. Zəhmətkeş ulduz, yorulmayan ulduz. Doğrudan Qarabağ olmadı. Qanı axan yara Azərbaycanın ürəyindən axan, bütün hüceyrələrindən axıb tökülən bir qanıdır. Və o ağrın, o axan qanın Ulduz xanım Azərbaycandan kənarda olsa da sözə çevirdi. Bədii salnamiyə çevirdi. Tamam müəllim. Sən bütöv Azərbaycan TV-nin və bütöv Azərbaycan qəzetinin təsisçisi və yaradıcısısan, redaktorsun. Bir dəfə xələfliyə getməklə Şamxil Ziyəddinoğlu Hacıyev bizim Xələfli kəndinin fəxri vətəndaşı oldu, bizim gözəl vəfalı ilə bir yerdə. Şamxil müəllim, mən xahiş edirəm, Ulduz Qasımın bu gözəl tədbirinə bir neçə kəlmə münasibətinizi bildirəsiniz. Ulduz xanımın bizim müəllimimiz jurnalistika fakültəsində istəyirsə açıq İstanbul haqqında bir yazısı var. Yazı hamımızın içindən keçir. Ürəyindən keçənləri səpələdir. Və yazı mənim tutduğu qəzetdə çap elədim onu və Ulduz xanımla da virtual tanışdığımız oradan. Sizi təbrik edirəm, uğur arzulayıram. Tanışdığımızdan da məmnun oldum. Sağ olun. Nəzir Məmməd buradadır. Nəzir Məmməd Ulduz Qasımın demək olar ki, yaradıcılığını tamam izləyir və hətta mənim onun haqqında tədqiqatlarından da kifayət qədər mükəmməlliyi ilə xəbəri var və jurnalistikamızın, publisistikamızın və ədəbiyyatımızın özünə məxsus cəfakeşlərindən biri olan Nəzir Məmməd Zöhrabiyə söz verirəm. Buyur qardaş. Mən Ulduz xanımın Maral əsərini oxumuşam, Badam Gözlə əsərini oxumuşam. Hər ikisinin haqqında yazı da yazmışam. Sonra Ağ Göyərçinləri oxumuşam, xanım dedi. Ağ Göyərçinlər mənim o da bir başqa formada cəlb elədi və ümumiləşdirirəm Ulduz xanım haqqında fikirləri ki, həmişə belə bir fikrim var, Ərzə müəllimə bizim çox söhbətlərimiz olur. Ədəbiyyat tarixi yaxşı mənada təqid edir. İllər keçir, əsrlər keçir, çox güman ki, məsələn, Şah İsmail Xətai haqqında bütün tarixi qaynaqlar qalır bir tərəfdə. Şah İsmail Xətai haqqında düşünəndə hamımızın yerinə Fərman Kərimzadənin, Əzizə xanımın yazıları, fikirləri düşür. Bunları biz qaynaq kimi daha çox qəbul edirik, nəinki tarixi, onsuz da tarixi radiyada saxtalaşdırıb qaynıdır. Amma bu yazılar ki, ədəbiyyat həm də oxunaqlı olduğuna görə, o həmişə bizim yaddaşımızdadır, bizim yoldaşımızdır, bizim qardaşımızdır. Ulduz xanımın Maral Badam Gözlü kitablarından bir neçəsini Moskvaya gidirdim. O Moskvada yazmışdı, gətirmişdi bura. Moskvaya gidirdim, bir neçəsini apardım orada doğmalarıma. Sizin soydaşlarınıza payladım ki, onlar orada təzədən Moskvada doğsunlar. Çünki bu həm də insanların oradakı talihidir. Ona görə deyirəm, ədəbiyyat tarixi yaxşı mənada təqib edir ki, yazılan hər bir söz, ən adi ifadə belə sabah gərəkli nəyəsə çevrilə bilər. Ulduz xanım, Azərbaycan xalqının talihi dağılmış, bu və ya digər səbəblərdən dünya ölkələrinə dağılıb yaşayan Azərbaycan xalqının ayrı-ayrı fərqlərinin talihi ümumiləşdirib, onların yaşantılarını ədəbiyyata gətirən, mən belə düşünürəm ki, yazıcıdır. Arzu romanı oxuyanda onun haqqında qısa bir məlumat verim. Bu mənim adımdan bağlı bir romandır. Bunu bir ayrıca oxumuşam sevinclə. O qədər, yəni özümü təsəvvür elədim bu romanda. Bir qadının uşaqlıqdan ta qadın olmaq
roluna qədər olan bütün etapları, nə qədər çətinliklər çəkdiyi, uşağını atasız böyütməyini, nə qədər insan, bilirsiniz, indi çox görürük ki, qadınlar o qədər uşaqlarını tək tənha böyüdürlər. Həm ona ana olur, həm ata olur, yeri gələndə bacı qardaş olur, ailə olur. Bu kitab ailə dəyərlərindən bəhs edən bir kitablardan biridir. Ailə dəyərləri, Ulduz xanım həm də burada ifadə edir ki, biz ailə dəyərlərini, eləcə də mənəvi dəyərlərimizi həmişə qoruyub saxlamalıyıq. Çünki biz onları qoruyub saxlamasaq, gənc nəsillər ibrət götürə bilməz. Onun həm də kitabları gənclərə örnəkdir. Ulduz xanımın əsərlərini nədənsə içimdən gəldi ki, ardıcılı olaraq saymaq istədim. Yəni 13-cü ildən başladığı yazdığı əsərlərdən bu günə qədər olanları saymaq istədim. Mən Aşıq Qarabağda, Tələbə gündəliyi, Qürbət Zöhrəsi, Ağgöyərçinlər o qədər mənə təsir edirdi o əsər. Demək, Şuşanın alınmasından 1-2-3 ay əvvəl yazılıbdır. Sanki bu Ulu Tanrıya Ulduz xanımın Ulu Tanrıdan bir təvəqqəsi, arzusu, xahişidir. Və əsərin qəhrəmanı Yusif Məkkə ziyarətinə getmiş, Şuşalıdır. O gözünün qabağında güllə, mərmilərdən keçmiş balaca bir uşaq böyüyüb artıq Məkkə ziyarətinə gedir və orada Ulu Tanrıdan xahiş edir ki, onun vətəni azad olunsun. Kitab çap olunandan 1-2-3 ay sonra Şuşa azad olunur. Bax, bu Ulduz xanımın sanki Ulu Tanrı ilə, nə bilim, belə deyə bilmirəm, hansı sözlə ifadə edim. O dərəcədə, yəni, Ulduz xanımın əsərləri ürəyimdən xəbər verir. Hamımız doğmayıq, ona görə ki, ədəbiyyatı sevənlərdir burada, sözü sevənlərdir burada. Gələn il mənimlə Ulduzun tanışlığımızın 50 illiyi idi. 77-ci ildə biz hazırlıq qrupunda oxumuşuq, 25 nəfər. Ulduz hər bir insanın adı onun taleyinin üzgüsüdür deyirlər. Siz bayaq ona bir cümlə yanından gəldiniz. Yəni, ulduzlar həmişə kainatın ən yüksək yerində olub, insanlardan uzaq olub, yerdən uzaq olub. Bizim ulduzumuz da məsafəcən ona görə biraz bizdən uzaqdır, amma bu o demək deyil. Ulduzun qəlbi, ürəyi, yazısı, pozusu, sevgisi, məhəbbəti hamısı Azərbaycandır, hamısı özüdür. Yazıcı Ulduz Qasımın yaradıcılığı, onun dünya görüşü, həyata baxışı barədə o qədər maraqlı detallar üzə çıxdı ki, tədbir saatlarla uzandı. Yazıcı jurnalist xanımın görüşünə yalnız onu tanıyanlar, tələbə yoldaşları, rəfiqələri, qələm dostları deyil, onun yaradıcılığının heyranları da jurnalist yazarı daha yaxından tanımaq üçün görüşünə gəlmişdilər. Çıxış edənlərin onun haqqında söylədikləri hər kəsdə xoş təəssüratlar oyatdı. Olduqca sadə, təvazökar, ruhən kamil, iradəcə çox güclü olan bir Azərbaycan ziyalısının yaradıcılığının müxtəlif çalarları barədə danışılanları dinləmək adamda qürur hissi oyadırdı. Ailə sahibi olan bir xanımın bu qədər məhsuldar işləməsi, bir-birindən gözəl, oxunaqlı, yüksək mənəvi dəyərlər aşılayan əsərlər yazması dinləyənləri heyrətə gətirdi. Çıxış edənlər ona tükənməz yaradıcılıq əzmi və oxucu bolluğu arzuladılar. Sonda Ulduz Qasım görüşünə gəlib kitabının təqdimatına qatılanlara minnətdarlığını bildirdi. Öz kitablarını müəllif imzası ilə hədiyyə elədi. Tədbirlərinin təşkilində göstərdikləri mənəvi təşkilati dəstəyə görə Əlirza Xələfliyə və Tahir Aydınoğluna xüsusi təşəkkürünü bildirdi.